Bismillahirrahmanirrahim. Mən hərkəsi salamlayıram və bu il bizim yeni kəlam mövzumuzu digər keçən ilin davamında davam etdirəcəyik. Əlbəttə bunu qeyd etməliyəm ki, bu ilki yeni kəlam mövzusu yeni məsələlərlə biz çıxış edəcəyik bu il. Yəni heç də keçən ildə iştirak edənlər olubsa, bu ildə yeni kəlam mövzumuz və söhbətimizdə iştirak edənlər daha artıq və geniş məsələlərlə tanış olacaqlar və əgər keçən il yeni kəlam dərsində iştirak etməyənlər də olsa, bu ilki yeni kəlam elmimiz və söhbətimiz yeni məsələlərdir, yeni suallardır, yeni cavablardır. Yəni, hər bir kəs üçün inşallah ki, bəhrəli olacaq və faydalı ola bilər. İnşallah bizim qəsdim bundan ibarətdir ki, bu ilki yeni kəlam mövzusunda, yeni kəlam elmində bir neçə məsələ, ya iki məsələ, ya üç məsələni sizinlə söhbət edəcək. Təbii ki, mövzular və mühtəva və vaxtı nəzərə alaraq ən birinci məsələmiz yeni kəlamda, bu ilki yeni kəlamda. Biz keçən illəri yeni kəlamda iki məsələni araşdırdıq. İman və ağlın münasibəti və şər mövzusunu araşdırdıq təfsilatıyla, amma bu ilki yeni kəlam mövzusunda biz birinci Allahın isbatı dəlilləri və arqumentləri haqqında bəhs edəcək təfsilatıyla. Bu arqumentlər çox ciddi məsələlərdir. Ümumiyyətlə Allahın mövcudiyyəti və Allahın mövcudiyyəti üçün, Allahın varlığı üçün qeyd olunan və tənzimlənən isbatlar tarixdə böyük əhəmiyyət daşıyır, böyük əhəmiyyət kəsb eləyir. Biz bu illəri inşallah sizinlə Allahın isbatı dəlilləri haqqında söhbət edəcək ki, bu dəlillər hardasa bəziləri 8 dəlil qeyd edir, bəziləri 10 dəlil qeyd edir və hər bir dəlil müxtəlif bəyanlar, müxtəlif təfsirlərdən ibarətdir. Hər bir dəlil hardasa hər birinin 2, 3, 4 bəzən təfsiri var ki, səy edəcəm və çalışacağım ki, təfsilatıyla Allahın varlığı dəlilləri haqqında söhbət edək ki, o cümlədən vücud dəlilidir, imkan dəlilidir, ekstansiyal dəlilidir, əxlaq dəlilidir və s. və ilaxır ki, biz söhbətlərimizdə təfsilatıyla bəhs edəcəyik. Yəni, mən qəsdim budur ki, yeni kəlamda birinci məsələdə, bu il birinci, yeni kəlamın birinci məsələsində Allahın varlığı və isbatı dəlillərindən ki, bəhs edəcəm. Dəlilləri qeyd etdikdən sonra hər bir dəlilin çatışan-çatışmayan tərəfi ilə haqqında bəhs edəcəyik. Dəlilin məntiqə uyğun olub-olması haqqında bəhs edəcəyik. Ümumiyyətlə, dəlilləri mən üç yerə böləcəm söhbətlərimizdə inşallah ki, iştirak etsəniz görəcəksiniz. Üç yerə mən böləcəm, yəni tamamilə yanlış dəlillər, yəni səhv dəlillər və yaxud natamam dəlillər və tam dəlillər. Yəni, yanlış dəlillərə işarə edəcək ki, tarixdə Allahın varlığına qeyd olunan, gətirilən dəlillərin hansı biri ümumiyyətlə yanlışdır, yersizdir və görəcək ki, bir çoxlarımızın bəzən dediyimiz, bəzən sadaladığımız dəlillər demək ki, yanlışdır və bəzi dəlillər ki, bəzən hesab edirik, tamdır, görəcək ki, natamamdır, tam deyil, bunun məntiqi və dəlillərlə söhbət edəcək və hansı bir növ dəlillərin ispat etdiyi həddi və hüdudu göstərəcək ki, hara qədər, hansı dəlillər hara qədər ispat edə bilər və hardan müəyyən bir yerdən sonra ispat etmə iqtidarında deyil və üçüncü növ dəlillər tamamilə tam dəlillərdir ki, onlar da işarə edəcək hansı dəlillər ümumiyyətlə var, yoxdur belə dəlillər, əgər varsa hansı dəlillərdir ki, tam dəlillərdir və heç bir onda indiyə qədər, yəni hər hansı bir eybi və qüsuru yoxdur. Bunlar haqqında biz söhbət edəcək. Təbii ki, məsələlərdə həm yəni müxtəlif fikirlərə müraciət edəcək, həm Avropa fəlsəfəsindən, Qərb fəlsəfəsindən müraciət edəcək, həm İslam fəlsəfəsindən müraciət edəcək və bütün məsələlərdə biz bunları bir-bir ilə dialoqda qoyacaq. Baxın, bunlar önəmli məsələlər, dialoqda qoyacaq ki, kimlər Allahın varlığı və varlığı haqqında olan dəlillər, kimlər nə kimi məsələyə yanaşıblar, hansı keyfiyyətdə məsələyə yanaşıblar və necə dialoq bunlar arasında gedir və bizim baxış tərzimiz nədən ibarətdir ki, bu Allahın
varlığı dəlilləri haqqındakı önəmli məsələlərdən biri. Mən hesab edirəm ki, xüsusilə də mən keçən dərs ilində şər mövzusu ilə tamamladığıma görə şər mövzusu birbaşa olaraq Allah ilə əlaqədə də hesab etdim ki, Allahın varlığı isbatı dəlillərini mütləq və mütləq haqqında söhbət etməliyik ki, əqidə təməlimizdir. Təbii ki, hər bir kəsin yaranışı ümumiyyətlə mənşəyi, varlığı, indi ya Allah adı ilə ya başqa, ümumiyyətlə hər bir kəsin əqidə təməlli və əqidə təməllinin təbii ki, ətrafı və tərəfləri haqqında söhbət etmək zərurətdəndir və buna görə biz bu il dərsimizin ilk yeni kəlamın ilk məsələsini Allahın varlığı isbatı Allahın isbatı dəlilləri haqqında qəsd etdik ki, haqqında söhbət eləyək. Və hesab edirəm ki, mən bu mövzudan sonra, yəni bu məsələdən sonra, yeni kəlam daxilində bu məsələdən sonra dinin mənşəyi haqqında söhbət edəcək, dinin mənşəyi önəmli məsələlərdən biridir. Yəni, din hardan qaynaqlanır, dinin mənşəyi, insanların dinin insanlara verdiyi məsələlər, insanların dindən faydalanma keyfiyyəti, dinin mənşəyinin mənşə olaraq ümumiyyətlə insanların dinə müraciəti və yaxud dinin insan həyatında yaranma mənşəyi hardan gəlir? İlahilikdir, fizikaldır, qeyri-fizikaldır, maddi, qeyri-maddi. Yəni, burada önəmli məsələlər nədən? Ümumiyyətlə, dinin mənşəyi dedikdə, bizim dini məsələlərə ehtiyacımız zərurətindəndirmi? Din yaranır, yoxsa din ümumiyyətlə mövcuddur. Biz də dinə müraciət edib öz məsələlərimizi həll edirik. Bu, dinin mənşəyində əsas məsələlərdən biridir və ümumiyyətlə müxtəlif, yəni bu nəzəriyyələrdə, yəni dinin mənşəyi haqqında müxtəlif nəzəriyyələr var, müxtəlif söhbətlər var ki, hardan gəlir, necə gəlir, hansı keyfiyyətdə gəlir. Elə bilirəm, hesab edirəm ki, bu məsələlərin daxilində təbii ki, vəhim məsələsinə işarə edəcək ola bilsin ki, biraz az çox, amma hər halda dinin mənşəyində önəmli mövzulardan biridir. Təbii ki, əgər vaxtımız qalarsa, dini təcrübə anlayışına üçüncü məsələmiz dini təcrübə məsələsi olacaq. Yəni, biz təcrübə dedikdə, təcrübə iki hissəyə bölünür. Xarici, yəni hiss orqanları ilə bizim əldə etdiyimiz məlumatlar ki, təcrübə məsələlərdir, bəzən də daxili duyğularımızla, daxili hissimizlə, daxili yaşam tərzimizlə əldə etdiyimiz məhəbbət, nifrət, düşmənçilik, sevgi, fikir, düşüncə, dostluq, ümid, naümidçilik və s. və ilaxır. Yəni, daxili aləmimizlə hiss etdiyimiz mövzular da təbii ki, təcrübəyə daxildir və dini təcrübə dedikdə, dini təcrübə hiss orqanları ilə əldə olunan məlumatlardan daha çox daxili hisslə dərk olunan məsələləri ehtiva edir ki, dini təcrübədə bu məsələlər haqqında danışacaq ki, bizim dini təcrübəmiz hansı keyfiyyətdədir və dini təcrübədə dinin mənşəyində ola bilsin vəhy haqqında o qədər də söhbətə yer olmasa, dini təcrübədə biz genişliyi ilə vəhy haqqında söhbət edəcək ki, yəni dini təcrübənin bir qismidir, dini təcrübədən sayılır və bəziləri hesab edirlər dini təcrübə təbii ki, bir sıra, yəni duyğulardan ibarətdir, daxili hisslərdən ibarəti bəziləri hesab edirlər, həqiqi hissdən ibarəti bəziləri hesab edirlər ki, real həqiqətə söykənən hisslərdən və real həqiqətə arxalanan bir fenomendir, yəni dini təcrübə. Təbii ki, bunlar haqqında dini təcrübə mövzusunda söhbət edəcək. İnşallah Allahın tövfiqatı ilə başlayaq, danışaq, söhbətləşək. İnşallah bir yerdə nəticələr almaq ümidi ilə.